Buyursunlar. Buyurun, buyurun siz de sahneye ve... Bütün işler açılır. Mükafatlandırma töreni başlıyor. Buyuracak bura. Artık zamanıdır. İmtihanın sonu. Böyle çok merak oldu ki İsveç'e kim yollanacak? Evet, düzelin. Rauf gelsin. Rauf. Bestekar Nailan Ünlümetli. Ve bu gecede o hususa mevam. Demek var ki bugünkü iştirakçıların büyük ekseriyeti Nailan Ünlümetli'nin talebeleridir ve çok istedadlı talebeler de onlar uğurlar herkese. Ve çabuklar getirilsin buna. Ayrı seçkili yerler. Hele mükafatlar sırayla bak buradadır. Adları, kimin adı çekilecek, yakınlaşacak bizim mühterem müslüfler heyetinin demek var ki fəxri özürlerinden o mükafatlarını alacaklar. Ama helalik ümumiyyətlə festival hakkında istedik ki təsiratlarını alaq. Başlayırıq fəxriyə tərəf oda. Buyurun Fəxri Hanım. Çok sağ olun. Herkes festival iştirakçıları, tamoşaçılar. Demek olar ki bir maraqlı ideyanın ve yay festival proyektinin biz artık son mərhələsindəyik ve tabii ki ben düşünürüm ki sizin için bugün burada iştirak eləmək vacib idi ve çok güzel bir konsepsiyası var bu festivalın ki burada herkes özünü bugün gelip gösterdi, istedadını, performansını, bacarığını. Hoş temasta olduk birbirimizin arasında. Görürüm ki hamımız gençsiz, hamımız çok pozitif iştirakçılarsınız. Hamımız çok hoşumuza geldiniz. Ve neticede baksız kadri olarak hem mükafat alacaksınız, hem diplom alacaksınız. Hem de Peşekar Müslüman Heyetinin bir yayını alacaksınız. Ve esas odur ki bugün biz gördük ki bizim çok güzel gençliğimiz var ve bizim gençliğimiz çok güzeldir. Biz hemşire bizim gençliğimizden fəxr edirik. Size uğurlar arzu edirik. İnşallah ki gelecekte sizin çok büyük nailiyetleriniz ve uğurlarınız olacak. Çok sağ olun. Çok sağ olun. Bize de bugün zövk verdik. Çok sağ olun Fəxriyə Hanım. Değerli Nailə Hanım'ın fikirlerini öğrenerek. Fəxriyə Hanım çok güzel qeyd elədi her şeyi. Mən yani öz ürəyim sözlerimi demək istəyirəm. Mən öz tələbələrimi heç vaxt çalışıram, üzlərinə tərifləməyim. Ancaq bugün onların da çıxışına özüm də fəxr elədim. Burada olan, qalan gəncliyi, hətta mənim yəni, təmasda olmadığım gəncliyin də belə gözəl gələcəyi, yəni səhnəmizin gözəl gələcəyini vəd etdilər. Onların yaradıcılığına uğurlar arzulayıram.
Mən qeyd eləmək istəyirəm bugünkü aparıcılara minnətdarlığımızı bildirin. Çox təşəkkürlər, var olsun. Elgizə minnətdarlığımızı bildirin. Bu gözəl məkanın Ceyhun müəllimə öz minnətdarlığımızı bildirin. Bu cür gözəl məkanı yaratdığına, şərait yaratdığına görə bizə belə havada, ən xoş havada, daha doğrusu dəniz qırağında bu gözəl təşkil olunmuş konserti sizlərə yaratdıqlarına görə mən elə sizin adınızdan da, tələbələrin adından da, qalan gənclərin adından da minnətdarlığımı bildirirəm. Və əlbəttə ki, hamınıza uğurlar arzulayıram. Mən çox istərdim ki, bu gənclərin hansısa heç olmasa gələcəkdə bizim üzümüzü, adımızı daha da ucalara qaldırıb üzümüzü ağ eləsinlər. Minnətdarlığımızı bildiririk. Çox sağ olun Azadlıq xanım sizə də. Təşəkkür edirik. Vüqar müəllim, sizin fikirləriniz. Hamını salamlayıram. Çox gözəl festival oldu. Mən də aparıcı trioya, Elgizə, Elnarə xanıma burada təşəkkür edirəm. Oğlum Yüksəl Sumiyyətlərə çox təşkilatçı və Ceyhun bəyə və Hacı Azadə xanıma. Çünki əsas təşkilatçı Qafqaz Media İctimai Birliyidir. Və bütün Azərbaycan televiziyasına, eyni zamanda Təvazi Şuarda uzaq olsa da o kanalın yaradıcılarından biri mənəm. Və hal-hazırda da o kanalın bədii rəhbəri mənəm, yəni baş direktörü. Bir alqışlar gəlsin Vüqar Əhmədə. Çox sağ olun. Yəni o zaman ayın 15-də bizim Azərbaycan həqiqətlər, Güney Qarabağ həqiqətlər yaymaqdan ötürü Maymada bu açıldı. Ulu öndərimizin 90-lıyinə bir əlmağan olaraq Heydər Əliyevin. Allah rəhmət eləsin, bu gün Rahab Ədəzadədir, Nailə xanımın mansını okudur. Bütün ifaçılar yaxşı idi, hər gün öz ətri var. Yəni biz ləzzət aldıq və Nailə xanımın tələbələri də, Elzə xanımın tələbəsi də, ağa da yaxşı okudu. Elzə xanımın gözəl mahnısı, əsəri yaşatdı, Nailə xanımın əsərləri. Başlı Azadlıq xanım, Fəxriyə xanım kimi gözəl bir insan burada iştirak edir. Özü bizim məclisimizdə status gətirir. Xaric eləmə almışsınlar. Alqışlar gəlsin Fəxriyə xanım. Və demək istəyirəm ki, burada hamı gözəli deyiciz bəy. Bu məni, o bir ansambl, ney skripka olan çox xoşuma gəldi. Yox, onlar çox deyil. Biz bir nəfərim, mən şəxsənim. Kim gedir geçsin, məni unutmasın da əvvəlcədən. Kim gedir, mən müsüflərə yetinəm. Demişim ona görə. Üzr istəyirəm, müsüflər... Yox, biz artıq rəyi qazan namizədimiz. Bəli. Mən bu xanımların arasında bir nəfər belə sıxılırdım. Mən demirəm, amma ki, bütün namizədlər səsləşmişik və həmin adam hər gün öz əhdi var. Amma bir nəfər ifaçı dünya səhnəsində çıxmalıdır. Fidan Qasımovanın gəncliyi də adam. Bəli, burada biz onu məsləhət görəcəyik İsveçə getməyə. Beş oldum. Azadə xanım və Elza Seyircan öz fikrini bildirəcək. Bu çox həssas məsələdir. Mənim həyatda ən çox qorxduğum şey, məsəl üçün, bu tip tədbirlərdə, bax, bu solluqdur. Nəyə görə? Çünki tədbirdən sonra insanlarda yanlış fikirlər formalaşır. Fikirləşirlər ki, yəqin ki, məsəl üçün, hansısa bir istedadı gəncin seçilməsində Elgiz aparıcıdır, Elgizin rolu var, Elnara xanımın və yaxud da digər aparıcının və yaxud da ki, bilmirəm, məkanın sahibinin. Bax, siz gördünüz, tam şəffaf, mən sizə səvimi deyirəm. Bir Allah şahidi ki, mənim bu adamın, bu insanın adından xəbərim yoxdur. Bunu Vüqar müəllim dedi və bunu müsiflər heyəti özləri seçiblər. Və bəli, buyurun. Qayna xanımı qəbul elədi. Fəxriyə xanımı böyük məmuniyyətlə qəbul elədi. Elza Seyircan da qalıb Azadə xanım. 4 səs var, mənə 1 dənə səs qalıb. Azadə xanım da səs verdi, 5 səs. Həmin adamı təbrik edirik. Alqışlayırıq. Artıq İsveçə gedən insan bəllidir. Ooo. Çünki də solmadım. Niyə götmürəm, qoşulub ona gedəcəm. Nə yaxşı, Vüqar müəllim, o da mən sizlə gedərəm. Yaxşı gedəsi olmadım, kim udubsa özü geçsin. Burada sakit yer yoxdur. Nailə xanım, bir kere burada qalmaq məsləhətdir. Elgiz, Elnara, Murad. Mən sizə təşəkkür edirəm. Doğrudan da bu möhtəşəm tədbiri möhtəşəm aparıcılar siyasında möhtəşəm apardınız. Təşəkkür. Və qarşıdan gələn Ramazan bayramı münasibəti ilə mən hər kəsi təbrik edirəm və bu məkanda bizə yer verdiyinə görə Ceyhun bəyə təşəkkür edirəm. Gələn Ramazana qədər nə arzular var hamısı Çin olsun. Burada iştirak edən hər bir kəsə arzulayıram ki,
ürəyində Allah qofu olan hər bir kəsin arzuları Çin olsun inşallah. Bugün doğrudan da elə bir gündür ki, hamınız arzu tuta bilərsiniz. Elgiz, ən böyük təşəkkür sənə üçün. Çünki bu ideyanın müəllifi sənsən. Mən arzulayıram ki, sənin hər bir verilişin sənə indiyə qədər necə uğur gətiribsə, bax, bugün bu gənclərə nə cürə töhfə verdin, qoy onlar da heç vaxt bizim üzümüzü utandırmasınlar. Həmişə ağırsınlar. Mən hər bir gəncə sən başqa olmaqla uğurlar arzulayıram. Əlbəttə, mən də həmkarlarımın fikirlərinə qoşuluram. Necə ki, bizim bugün çıxışlarımız bir-birinə fərqlidir. Bizim iştirakçılarımızın da burada çıxışları bir-birinə fərqli oldu, rəngərəng çıxışlar oldu. Amma əlbəttə ki, yaxşıları da oldu, biraz ortaları da oldu, lap yaxşıları da oldu. Əsas odur ki, sizin bugün mükafatınız ən yaxşıdır. Pis yox idi, vermem, düzdür. Və sizin bugün tərtif olunan bu mükafatla seçilmiş, hələ biz belə mükafat almamışıq, Fəxriyə xanım, düzdə bilə Nailə xanım, belə Oskar. Milli Oskara. Bəli, milli Oskar. Mən tədbirin əvvəlində... İki ifadə işlətdim, milli Oskarı da dedim, bir də milli yurmala demişəm. Amma ki, gəlin deyim, mükafatlı... Alqışlayar. Çox keyfiyyətli bir mükafatdır, doğrudan da çox gözəl bir keyfiyyətli gecədir. Mən də bugün iki burada nümayəndə oldu mənim adımdan, bacım gəldi, bacım düzdür. Tanınır, amma ki, mən hər zaman təvəzzükarlığa böyük dəyər vermişəm. Dedim, böyük, gözəl bizim peşəkar müsiflər heyətimiz var burada. Elə onların qarşısında peşəkar insanlar çıxış etməlidirlər. Çox sağ olun ki, siz də dəyərləndirirsiniz. Afarcılarımızdan tutmuş, məkana qədər hamısı peşəkar bir səviyyədədir. Ağanı da, Rasiməni də, başqa çıxışçıları da, burada Nailə xanım da tələbələr olduğu, başqa qruplar da olduğu, xan qrupu və yaxud da ki, bizim sonuncu qrupumuz. Hamı bir-birimizdən gözəl idiniz, hamınız. Təbrik edirik hamınızı, sizə uğurlar arzulayırıq və sevdirik sizə görə. Təşəkkürlər, hörmətli qonaqlarımız. Mən buradan bir anons vermək istəyirəm sizə. Əgər siz icazə versəydiniz, ANS televiziyasının efirində sentyabrın 1-dən həftə içi 5 gün canlı-canlı efirə gedəcək bir verilişin mən anonsunu burada bildirirəm və burada olan istedadları çox yaqın ki, biz həmin verilişdə dəvr edəcəyik. Və milyonların qarşısında paketin içində o adamın adı mən belə düşünürəm ki, inşallah elə sentyabrın 1-də bütün Azərbaycana bildiriləcək ki, o xoşbəxt insan kimdir. Əslində, məsəl üçün, istərilən insan Avropanın istərilən ölkəsində gedə bilər, amma belə dəyərli bir insanların qiymətindən sonra o, deyək ki, səfərin dadını çıxartmaq adı sizin boyunuza düşəcək. Mən bilirəm ki, siz onun dadını çıxardacaqsınız. Məftun İbrahimli.